44 günlük vətən müharibəsi başlandığı gündən mühəndis qoşunlarının hissə və bölmələri düşmənin uzun illər ərzində yaratdığı, dərinliyə doğru partlayan və partlamayan maniyələrlə kombinə edilmiş yaruslu müdafiə sisteminin yarılması və qoşunların hərəkətinin təmin olunması tapşırığını uğurla yerinə yetiriblər. Mühəndis təminatının uğurlu icrası Şuşa şəhərinin azad olunmasında da böyük rol oynayıb. Bunu jurnalistlərə açıqlamasında Müdafiə Nazirliyinin mətbuat katibi Anar Eyvazov bildirib. Digər qoşun növləri ilə birlikdə mühəndis qoşunlarının da bu vətən müharibəsində əvəz olunmaz rolu oldu. Uzun müddət döyüş hazırlığı ilə məşğul olan mühəndis qoşunları nə vaxtsa Azərbaycanın işğal altında olan torpaqlarını azad etmək məqsədi ilə yüksək peşəkarlıq göstərərək vətən müharibəsində hər bir Azərbaycan mühəndisi, hər bir istehkamçısı həmi peşəkarlığını göstərdi, həm də eyni qaydada da əzmini göstərdi və vətən müharibəsində maksimum faydasını verdi. Mühəndis qoşunlarının hissə və bölmələrinin hərbi qulluqçuları bir çoxu rəhbərlik tərəfindən yüksək dəyərləndirildi və müxtəlif təltiflər verildi. Hal-hazırda işğaldan azad edilmiş ərazilərdə Azərbaycan ordusunun bölmələri yerləşdirilir və digər bölmələr kimi mühəndis bölmələrinin hərbi qulluqçuları da bu ərazilərdə öz tapşırıqlarını icra edirlər. Ərazidə dağıdılmış yolların bərpa edilməsi, yeni yolların çəkilməsi və minalardan və digər maneələrdən təmizlənməsi üçün mühəndis qoşunları əlindən gələn səyləri göstərirlər. Qeyd edim ki, vətən müharibəsi dövründə qoşunlarımızın irəliləməsi üçün bizim mühəndislər, bizim istehkamçılar qoşunlarımızın qələbəyə aparan yolunu minalardan və digər maneələrdən təmizləyib, yeni yollar çəkib və qoşunlarımızın eyni qaydada da onları dəstəkləyən digər qüvvələrimizin də irəliləməsini təmin ediblər. Bizim bu ərazidə hal-hazırda bizim mühəndis qoşunlarının hissələri və bölmələrinin hərbi qulluqçuları ilə birlikdə Rusiyadan və qardaş Türkiyədən gələn mütəxəssislər də eyni qaydada çiyin-çiyinə işğaldan azad edilmiş ərazilərimizin minalardan və digər maneələrdən partlamamış sursatlardan təmizlənməsini təmin edirlər.